yağıntılı havalar nəticəsində yaranmış vəziyyətdən danışacağıq. Bu nə bir abırçılıq idi? Bu nə problem idi? Niyə belə oldu? Və niyə olmalı idi? Problemin kökü aidiyyatı qurumların proseslərə ciddi nəzarət etməməsi və üzərlərinə düşən vəzifələri düzgün icra etməməsi idi. Ona görə dünən yağan yağış Bakının biabırçı vəziyyətini üzə çıxardı. Təəssüflər olsun. Hətta insan ikisi olub, iki nəfər sabunçuda, sabunçu keçidi deyilən ərazidə suda boğulub, Ford markalı avtomobildə qalıblar. Təəssüflər olsun, bir cavan oğlan da onlara kömək eləməyə çalışıb, amma bu baş uğurla nəticələnməyib. Fövqəladalar Nazirliyi də bunu təsdiqlədi. Problemin kökü nədədir? Mən istəyərəm çox açıq şəkildə danışım, çünki bu bizim hamımızı narahat edən problemlərdir və bu problemlərin də üzərinə açıq şəkildə getməyəndə başqa fəsadlar ortaya çıxır. Nədir bu fəsadlar? Mən indi onları deyəcəm. Tikinti və şəhər salma qaydaları Azərbaycanda, xüsusən paytaxt Bakıda, çox kobud şəkildə pozulur. Aidiyyatı qurumlar bunu ciddiyə almır. Təəssüf ki, onlar elə fikirləşirlər ki, bu belə də olmalıdır. Yadınızdadırsa, təxminən 2 il bundan əvvəl Cənab Prezidentin tapşırığı ilə yağış və kanalizasiya sularının idarə edilməsi ilə bağlı komissiya yaradılıb, hökumət üzvlərindən ibarət. İndi sual çıxır ortalığa ki, bu 2 il ərzində bu hökumət komissiyası nə iş gördü, nə kimi nəticələr əldə etdi və bugünkü yaşananlar nə idi? Belə deyək də, yəni bu qurumların normal fəaliyyəti var idisə, bu daşqın, bu sel nədir? Yox, fəaliyyət göstərə bilmirlərsə, niyə normadan artıq yağdı, norma belə gəldi, norma ilə getdi? Təbiət bizlə müqavilə bağlamır, təbiət öz şıltaqlığını edir, təbiət öz bildiyini edir və heç vaxtda zəng eləyib soruşmur ki, hörmətli Bakı şəhərinin rəhbərliyi, mən yağım ya yağmayım? Belə bir sual yoxdur. Bax, bizim bu A. Rızayev 488 yazır ki, Bakını seyrətmək məmurlarla sərf eləmir. Bax, elə buradan qaynaqlanaraq deyirəm, Bakını seyrətmək lazımdır, çıxış yolu budur. Dünənə qədər 50 nəfərin, 100 nəfərin yaşadığı məhəllələri, tikinti şirkətləri, tikinti maqnatları, məmur oliqarxlar alır və yerində göydələn tikir. 200, 300, 500 nəfərin yaşadığı göydələn və qanunları da tapdalayaraq kanalizasiya sistemini qoşurlar ümumi xəttə və aləm dəyir bir-birinə. İndi təsəvvür edin ki, 20-lik boruya 100-lük borunun suyunu axıdırsınız. Nə effekt yaranacaq? Bax, bugünkü effekt yaranır. Tunelləri, körpüləri tikən məmurlar, başda Ziya Məmmədov olmaqla hamısını ayağa qaldırmaq lazımdır. Soruşmaq lazımdır, bu tuneli kim tikib? Bunun yağış kanalizasiya sularını idarə etmə sistemini kim qurub, hansı şirkət qurub və çıxsın, o cavab versin. Hüquq-mühafizə orqanlarına mən səslənirəm, xüsusi xidmət orqanlarına, bu millətimizə qarşı bir cinayətdir. Bunun adı cinayətdir. Burada insan ölümü baş verib və kiminsə səhlənkarlıq uzvatından baş verib. Ona görə aidiyyatı üzrə xahiş edirəm Baş Prokurorluqdan, Daxil İşlər Nazirliyindən, xüsusi xidmət orqanlarımızdan ki, bu məsələni çox ciddi şəkildə araşdırsınlar. Yəni, bu nə deməkdir? Ölkənin bir nömrəli yolu, Bakının bir nömrəli yolu, Heydər Əliyev prospekti, Bağırov körpüsünün arxası altında görməcə yaranır. Bu, sabunçu deyil, zabrat deyil. Bu, şəhərin bir nömrəli ana yoludur. Yəni, burada belə bir abırçılıq yaşanırsa, bundan o tərəfə nə var?
Xəzər dənizi burada yaxınlıqdadır. Uzaqda deyil. Desinlər ki, suyu axıtmağa yer tapmırıq. Qanuna nəzər salsaq, su təsərrüfatı ilə bağlı qanunvericiliyi mən incələmişəm. Yağış sularının kanalizasiya borularına axıdılması qadağandır. Yəni bizim parlamentdə oturan deputatlarımız bu qanunu təsdiqləyib səs veriblər. Və yağış suları tamam başqa formada idarə edilməlidir. Bu da yol çəkiləndə nəzərə alınmalı bir məsələdir. Bəs yol çəkənlər bunu niyə belə edir? Mən bunu da açıq şəkildə deyim. Bu işin, bu biabırçılığın təməlini Hacıbala Abutalıbov qoyub və indi də əlini qolunu sallaya-sallaya rahat yaşayır. O adam Bakıda təmir etdiyi yolların 99%-nin yağış barmaqlıqlarını ləğv etdi. Və suyu da buraxıb başlı-başına. Su hara axsın? Su necə axsın? Necə getsin? Adam yəni, bilməm, yağış barmaqlıqlarını aparıb dəmir yığanlara satırdı, yoxsa nəsə onun bir allergiyası var idi, bəlkə uşaqlıqda ayağı zadı idi ki, bu yağış barmaqlıqlarına düşüb, neyiniyibsə. Yəni, bu adam bu barmaqlıq görəndə elə bir allergiyası tuturdu, hamısını yığışdırır, yox eləyib. Mən sizə konkret nümunə deyə bilərəm, Mikail Müşfiq küçəsində. Hamısını yox elədi. Var idi hansı ki, orada yağış barmaqlıqları. Orada yaşayanlar, orada işləyənlər çox gözəl bilirlər bunu. Və indi yoxdur. Oradan su axır, gölməçə şəklində, sel şəklində gəlir. Nərmanov heykəli tərəfdən, basır o məhcidə tərəf. Sonra, belə deyək də, bu 5 mərtəbə istiqamətində axır gedir. Yolu su basır. Göl yaranır. Və axmağa yer tapır. Bu su arası axıb getməlidir axı. İndi biz Azərsuyu qınıyırıq. Azərsuyu yazıq, neyləsin? Azərsuyun sistemi, belə deyək də, düzgün qurulmuyub axı. Hürmətli Natiq müəllim, sonra mən sizə zəng vuraram. Bu sistemi kim belə qurubsa, qanun qarşısında da məsuliyyət daşıyır, cəzasını da mütləq almalıdır. Bu iş bu formada davam edə bilməz. Bax, dinləyicilər yazır, Hacıbala Suroku keçib. Keçib də indi keçib, amma bu qədər ziyan vurub, bax, məsuliyyət daşımalıdır. Qabil Mustafa yazır, sonra Hüseyin yazıb 870, Hövsan Suraxanı yolu tuneldə avtobus batıb. Bu təsəvvür etsiz, avtobus batır. Sovet dövründə hər küçədə hər şey var idi, hətta su kranı belə var idi, düzdür. Təəssüf ki, indi yoxdur. Bakını köçmək üçün kənd təsərrüfatı iflic olub. Gərək bəhva ola insanlar qayıtsın geri. Bəli, Bakı yüklənib. Bakıda, ətraf ərazilərdə yaşayış evlərinin sayı durmadan artır və onların su kanalizasiya sistemi də bir mənbədədir, dəyişmir. Bu da belə deyək də, bir bezrazmer bir şey deyil də, yəni dartasan genələ uzana alınmır. Ona görə bölgələrimizi inkişaf etdirməliyik. Təcili şəkildə bölgələrimizi inkişaf etdirib Bakıya bu qədər axının qarşısını almaq lazımdır. İş yerləri açılmalıdır, zavodlar, fabriklər, müəssisələr qurulmalıdır. Rayonlar rayon üzrə başçılarının obyektinə, şəxsi obyektinə çevrilməməlidir. Olimpiya idman kompleksləri tikilir, hamısında ancaq icra başçısının oğlu idman eləməlidir, əmisi oğlu, dayısı oğlu. Bu nə deməkdir? Nə bilim, ancaq vəzifədə olanlar, başqa adamları ora buraxmırlar, başqa adamlar orada idman eləyə bilməz və s. Bu məsələlərə baxmaq lazımdır. Yeni iş yerləri açılmalıdır. Regionların sosial-iqtisadi inkişaf proqramı icra olunub. Bu proqramı necə icra eləyiblərsə, bu proqram icra olunduğu müddətdə Bakıda yaşayış kütləvi şəkildə artıb. Bəs yaxşı, bu regionlar necə inkişaf elədi ki, cəmaat Bakı yaxdı? Baxı, biz oranı inkişaf etdirirdik, amma Bakıya gəldilər. Əksəriyyəti də iş üçün. Ona görə bu məsələlərə ciddi yanaşmaq lazımdır. Yol təsərrüfatına ciddi yanaşmayan insanlar cəzalandırılmalıdır. Yollarda, yollar çəkilərkən su kanalizasiya sistemini, suların, yağış sularının idarə edilməsini düzgün qurmayan mühəndislər cinayət məsuliyyətinə cəlb olunmalıdır. Onlara mühəndis deyənlərə də bir yaxşı sözlər demək lazımdır ki, bu çobanları təhqir eləmirəm, əslində, yəni çobanlıq da bir sənətdir. Yəni, bu çoban olmaq səviyyəsində olan bir adam gəlib yolda mühəndis işləyirsə, bax, belə olur. Yəni, tamam başqa bir sahədə, məsəl üçün, toyuq firmasında toyuqlara yem atmaq işində işləməli olan və yaxud da bir şey yayılmışdı, bir ərzə yayılmışdı, adamın iş yerindən araş istəmişdilər. O da yazılmışdı ki, Flan Broiler firmasında toyuq tutan vəzifəsində işləyir. Bu,
belə deyək də, toyuq tutanları gətirib mühəndis kimi vəzifəyə qoyub, yol çəkdirəndə, şirkət, podratçı şirkət kimi qabağa çəkəndə, çəkəndə, tenderdə qalib elan eləyəndə bax, axırı belə olur. Ona görə bu məsələlərə bir daha baxmaq lazımdır. Sabunçu körpüsündə problem olub, körpünü tikən adamı qaldırmaq lazımdır ayağa ki, gəl cavab ver görək, sən bu körpünü necə tikmisən, bunun su kanalizasiya sistemi necə idarə olunur, drenaj sistemi necə idarə olunur, bu cihazlar niyə işə düşməyib, niyə bu su başqa yerə axmayıb, burada toplanıb qalıb. Bax, bu məsələlər qarşısında cavab vermək lazımdır. Maşın yoxdur. Nə? Maşın sürməyə təkərin arxasında rezin olurdu. İndi 90% maşında yoxdur. Brızqavikləri deyir, Elmur 064. İndi maşınların çoxu da müasirdə brızqavik olmur onlarda. Sovet maşınlarında olurdu. Bu işdə kimlərin imzası varsa hamısını rədd etmək lazımdır. Həsən Ələskərov yazır. Sərhədlər bağlıdır. 1 milyon insan sərhəddə pul qazanırdı. Hamısı Bakıdadır. Məntiqli yanaşmadır. Uzer 1692 yazıb, ölənlər var o körpüdə, bəli, nömrə bir taksi, iki nəfər ölüb sabuncuda. Hamısı inkişaf milləti ancaq cərmələmək, amma millətə nə dikən zərəri ödəmək lazım olanda. Qarşıda ümumdünya liderləri Bakıda keçirəcək COP29 tədbirlərinə gələcəklər. Bu COP29 ərəfəsində belə halın baş verməsi daha ciddi bir siqnaldır. Mən əminəm ki, aidiyyatı şəxslər mütləq cəzasını alacaq və bu əməl cəzasız qalmayacaq. Bexha yazıb, 2002-dən 2009-a kimi su qalmırdı, bataqlıq olmurdu. Söhdülər, balaca durba qoydular, ondan sonra belə oldu qardaş. Bəli, Facebookdan izləyicimiz yazıb. Məntiqlidir, mən də onu deyirəm ki, sökürlər, dağıdırlar, sonra düzgün qura bilmirlər. Bu işin də təməlini qoyub Hacıbala Abutalıbov və ondan sonra da təəssüf ki, yol çəkənlər, yol quranlar bu ənənəni dırnaq arasında deyirəm, davam etdirirlər, biabırçılıqdır. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.